Əsərlərin müqayisəsi birinci sual. Baxın, A 9'da 4'dür. 9'da 4 olduğu kimi qalır. B 0 tam dövrdə 4'dür. 0 tam dövrdə 4, 9'da 4 deməkdir. Bu A'dır, bu B'dir. 0 tam dövrdə 6, 9'da 6 deməkdir. Bu C'dir. Müqayisə eləyəcəm. Baxıram ki, 9'da 4, 9'da 4 eyni şeydir, bir-birinə bərabərdir. 9'da 6 isə bunlardan böyükdür. Çünki məxrəclər eyni isə sürəti böyük olan böyük olur. Doğru cevap A bərabərdir, B kiçikdir, C. Variant A variant. İkinci sual devam edelim. 2'de 1, B 9'da 5'dir, C ise 9'da 6'dır. Bu A'dır, bu B'dir, bu C'dir. Baxırıq, birin məxrəci 2'dir, digərlərin məxrəci de 9'dur. Ne edəcəyik? Ortak məxrəcə gətirəcəyik. Yəni, əgər məxrəclər fərqlidirsə, ümumiyyətlə, kəsri müqayisə edirsənsə, ya ortak məxrəcə gətir, ya ortak surətə gətir. Yəni, ya surətləri eyniləşdir, ya məxrəcləri eyniləşdir. Burada hansını istən eyniləşdirə bilərsin? Gəl biz məxrəcləri eyniləşdirək, yəni ortak məxrəc gətirək, bəli. Məxrəc o zaman 18 olacaq. Baxın, hamısının məxrəci 18 olacaq. 18, 18, 18. Bunları yazırım. 2-ni nəyə vururam? 18 olur, 9-a. Deməli, mən bunun məxrəcini 9-a vururamsa, sürətini də 9-a vurmalıyam. Bunu 2-yə vururam. Yuxarıdan da sürəti də 2-yə vururam. Məxrəci 2-yə vururamsa, sürəti də 2-yə vurmalıyam. Bu kəsrin versiyası buradadır. Baxın, neçə olacaq? 18-də 9. Aydındır. Bu neçə olacaq? 18-də 10, 18-də 12. Başa düşdük. Məxrəclərin hamısı eynidirsə, sürəti böyük olan böyüdür. O zaman 12 böyükdür 10-dan, böyükdür 9-dan. Demek ki, C böyüdür, B böyüdür, A. Aydındır. Eğer cevap variantlarında bu şekilde görmezsen, bunu tersine de yazabilir. Yani C'ni burada yazar, B'ni burada, A'ını burada. Yani işare değişebilir de bu istikamet. Aydındır. Bir tane de qeyd edeyim. Mesela burada yazıram B kiçikdir elə. Burada işarenin açıq tarafı haradır? Bak. Açıq taraf var, açıq olduğu yer. Açıq tərəfin düşdüyü yer böyük olandır. Yəni burada C böyükdür B-dən, aydındır. Bu belə oxunur. B kiçikdir C-dən və yaxud da C böyükdür B-dən. Yəni oxunuşu da bu formadadır. Davam edək. 3 nömrəli sual. 3 nömrəli sual necə edəcəyik? Bax, baxın bura. 2 tam 4 yerdə 41. Biz onu gəl belə yazaq. 41, 41, 41. Bu şəkildə yazaq. Burada nöqtələr. Bəs B-nin qiyməti nədir? 2 tam 100-də 41. Düzdür? Buradakı 41-lər yazılmır. Mən yazmışam. Onluq kəsrdən də məsələn 41-dən sonra sıfırlar var. Onlar da yazılmır. Onlar da yazıram. Görür. Aydındır. Diyeceğim. Aydın ne demek istedim? Burada 41'ler yazılmır. Yani dövr mörtəzi yazılır da. Öyle yazılır. Mən açıb yazmışam. Burada onluq kəsində sıfırlar yazılmır. Onu da yazmışam. Müqayisə eləmək belə daha rahatdır. Əgər müqayisə necə olur? Birinci ilk öncə baxırsan tam hissəyə. Baxırsan bunun tamı nədir? 2. Bunun tamı nədir? 2. Tamlar eynidirsə, əgər eynidirsə. Kəsirsən vergüldən sonraki ədədlərə, rəqəmlərə baxmağa. Əvvəlcə tamlara baxırsan. Hansının tamı böyükdürsə o böyükdür. Burada ancaq tamlar eynidir. Tamlar eynidirsə keçirəm növbəti rəqəmlərə. 4-ə baxıram. 4-ə baxıram. Eynidir. Sonra keçirəm o birisinə. 1-ə baxıram. 1-ə baxıram. Eynidir. Keçirəm 4-ə baxıram. 0-ə baxıram. Hansı böyükdür? 4. Deməli, hansı böyük olacaq? Aydındır. 4 nömrəli sual da eynisidir. 8 tam %70. 4-də 74. 8 tam %74. Bu nə deməkdir? 8, 74, 74, 74 gedir. Burada 8, 74, sıfırlar gedir. Əvvəlcə baxıram tam hissəyə. Tamlar eynidir. Burada 74, 74 eynidir. Burada 7 gəlir, burada 0 gəlir. 7 olan böyük olacaq. Aydındır. Davam edin. 3. Bu çox asan bir dərsdir. 5 nömrəli sual. Elə deyil. 10'da 7, 34'te 3, 17'de 3. Mənə deyir ki, artma sırası ilə göstər. Artma sırası o deməkdir ki, kiçikdən böyüyə doğru yığ. Aydındır, kiçikdən böyüyə doğru. O zaman
Artma sırasıyla yığ, azalma sırasıyla yığ. Yani sen bunu müqayisə eləməlisən də. Sən hansı kiçik, hansı böyük olmağını biləndən sonra onu artma sırasıyla yığa bilərsən. O zaman gəl müqayisə edək. Baxın, bayaqları sizə dedim ki, müqayisə eləyəndə ya məxrəcləri eyniləşdir, ya da ki, surətləri eyniləşdir. Burada məxrəcləri eyniləşdirmək biraz çətin olacaq. Çətin dediyim, yəni biraz böyük rəqəmlər çıxacaq. Surəti eyniləşdirmək daha rahatdır. Surətə bax, 7, 3, 3. Onda ortak sürət taparam. Ortak sürət 21'dir de. Elə deyil. Ortak sürət 21'dir. Onda bunu neçə vurmaq lazımdır? 3'ə. Bunu 3'ə vurmaq, bunu neçə vurmaq lazımdır? 7'ye. Bunu neçə vurmaq lazımdır? 7'ye. Sən ancaq sürəti 3'ə vurub dayanabilməzsən. Yanlışdır. Cinayət. Əgər sürəti 3'ə vurursansa, məxrəci de 3'ə vurmalısın. Yəni sürətlə məxrəci birin vurursansa, o birisini de vurmağa məhkumsan. Aydındır. Hər ikisini vurmalısın. Onda bunu 7'ye vuracağım. Onda bunu 7'ye vuracağım. Yazaq 7 üçün 21. 10 dəfə 3-ün 30. 3 dəfə 7-nin 21. 34-ü 7-yə vuranda 238. 3 dəfə 7-nin 21. 7-nin 17-yə vuranda 119. Bax, bayaqları qaydanı dedim. Əgər surətlər eynidirsə, məxrəci kiçik olan böyükdür. Deməli, ən böyüğü A-dır. Sonra ən böyüğü B-dir. Sonra ən böyüğü C-dir. Yanlış yazdım. Bir dəqiqə düzəldirəm. Düzəldirəm yanlışımı. Ən böyük A-dır, sonra C-dir, sonra B-dir. Mənə deyir artma sırasıyla düz, artma sırasıyla düzəm, kiçikdən böyüyə düzərəm. Birinci B-ni yazaram, ən kiçiyi. Sonra C-ni, sonra A-ni. Bu şəkildə. B, C, A. Aydın olur. Davam edin. 6 nömrəli son. 22-də 13. 13, 55, 10-da 3. İndi isə bunu müqayisə edirik. Bu A'dır, bu B'dir, bu C'dir. Baxın, ya məxrəci eyniləşdir, ya surəti eyniləşdir. Necə eyniləşdirəcəyik? Məncə surəti eyniləşdirmək daha rahat, belə deyil. 39 eləyə bilərəm də, 3 ortaq surət, ortaq surət. 3-ə vuraram 39, 3-ə vuraram 39, 13-ə vuraram. Deməli, məxrəci də 3-ə vurmalıyam, eyni olmalıdır. Məxrəci 3-ə vurmalıyam, eyni olmalıdır. Məxrəci 13-ə vurmalıyam, eyni olmalıdır. Yuxarıda 39, aşağıda 66. Surətdə 39, məxrəcdə 165, surətdə 39, məxrəcdə 130. Baxın indi, ən böyüğü hansıdır? Bayaqlar biz nə dedik? Surətlər eynidirsə, məxrəci kiçik olan böyüdür. Ən böyüğü A-dır, sonra C-dir, sonra B-dir. Mənə deyil azalma sırasıyla düz, yəni böyükdən kiçiyə düzməliyəm. Ən böyüğü A-dır, sonra C-dir, sonra B-dir. A, C, B. Suallar. Devam edelim. İkisini yazdık da 6 7. 6 mı yazdık? 7 numara sual. Baxın 2'de 1, 4'de 1, 4'de 3, 8'de 3, 8'de 5. Bunları müqayisə edeceğim. Sekizde üç, sekizde bir. En kiçiğini soruşur. Demeli, məxrəcləri eyniləşdirmək rahatdır da. Dördə vuranda sekiz olur. Dördə vuranda, ikiyə vuranda sekiz olur. İkiyə vuranda sekiz olur. Yəni, məxrəcləri ilk əvvəl eyniləşdirirəm. Bax, hamısının məxrəci sekizdir. Onda dördə vurmalıyam, ikiyə vurmalıyam, ikiyə vurmalıyam. Burada oldu dört böl sekiz, iki böl sekiz, altı böl sekiz, üç böl sekiz, beş böl sekiz. Beş böl sekiz. Məxrəclər eynidirsə, sürəti böyük olan böyükdür. Mənə deyir, ən kiçiyini göstər. Ən kiçiyi hansı da 8-də 2, düzdür? Ən kiçiyi 8-də 2-dir. Bax, sən cavab kartında 8-də 2 görməyəcəksən. Sən 8-də 2-ni hardan almışdın? 4-də 1-dən. Yəni, cavab nədir? 4-də 1. Yəni, 8-də 2-nin özünü ixtisar aparanda, neçəyə 2-yə ixtisar aparsan nə olacaq? 4-də 1. 8-də 2 elə 4-də 1-in özü deməkdir. Axı, bir-birinə bərabərdir. Niyə? Kəsirlər ixtisar olunanda elə bir-birinə bərabər olur. Aydın. Tamam. 8 nömrəni özünüz yaza biləcəksiniz. 9 nömrəni göstərək. Dokuz nömrəni sual. Sıfır tam %82. Sıfır tam 1000'de 802. Sıfır tam 1000'de 782.
0,7802. 0 tam. Baxın, bunu necə müqayisə edirik? Fikir verin. Əvvəlcə onluq kəsirləri müqayisə edəndə əvvəlcə tam hissələrə baxırsan. Hamısının tamı eynidir. Demək, tamlardan qurtarır. Kəs vergüldən sonra. Vergüldən sonra burada nə gəlir? 8, 8, 7, 7. Düzdür. Bax, məndən ən böyüyünü soruşur. Ən böyüyünü soruşur. Deməli, ən böyük hansıdır? Bu ikisindən biri olacaq. Artıq bunlar ən kiçiklər, düzdür. Ən böyük bu ikisindən biridir. Davamı müqayisə edirəm. Bunlar eynidir. Keçirəm 3-ün 2 ilə 0-a. Burada 2-dir, burada 0-dır. Hansı böyükdür? 2. Deməli, ən böyük hansıdır? Ən böyüyü 0 tam. %82-dir. Aydındır. Bir də qeyd edək. Bundan sonra 0 gəlir, amma yazılmayıb. Ha. Əgər burada da 2 olsaydı, məsələn, bunun yerində 2 olsaydı, bunlar da eynidir. Keçəcəkdim sonrasına. Bir sonra bu böyük olacaq. Aydındır. Çünki o 0-dır, bu 2-dir. Yəni onluq kəsirdə arxasında sıfırlar var, amma yazılmır. Başa düşürük. Hansı sualda çətinlik çəksəniz, deyin onu oxşarını izah edin. Yaxşı? Elə suallar var, çox asandır deyə oxşarını demirəm. Yəni birini deyirəm, onun deməyəcəm. Vaxt çox getməsin. Amma çətinlik çəksən, de oxşarını izah edin. 11 nömrəli sual. 11 nömrəli sual necə edəcəyik? Baxırıq. Ulduzun əvəzinə hansı rəqəm yazılmalıdır? Fikir ver, tam hissələrə əvvəlcə baxırsan. Əvvəlcə nəyə baxırsan? Tam hissələrə. 346, 346. Tamlar eynidir. Sonra keçirəm vergüldən sonra. Bunda 5'dir, bunda da 5'dir. Eynidir. Sonra keçirəm ulduza. Burada ulduzdur, burada 2'dir. Hansı böyük olmalıdır sağdakı? Deməli, ulduzun yerinə nəyə yaza bilərəm? 2. Bəli. Ulduzu ne yaza bilərəm? 0 yaza bilərəm. 1 yaza bilərəm. Düzdür. Burada 2-ni de yaza bilərəm. Bilirsən hansı halda? Əgər sağdakı böyük olsaydı. Yox. Bax. Burada məsələn. Ulduzla bunu dairə alıram. Bu 2-ni. Fikir versən bundan sonra 24 gəlir. Bundan sonra 24 gəlir. Eynidir. Əgər bundan sonra məsələn burada 2. Burada 3 olsaydı. Mən bunu 2-ni de yaza bilərdim. Aydın ne demək istəyirəm? Ulduzun yerine. Burada əgər 2 yox. Buradakı 2 yox. Bunun yerine 3 olsaydı. Mən ulduzun yerine 2 yaza bilərdim. Qatır ne demək istəyirəm? Çünki bu olacaqdı nə bax? 346 tam. Əgər orada 2 yazsaydım belə olacaqdı. O birisi ancaq 346 tam. 2, 3, 4. Hansı böyük olacaqdı? Yenə sağdakı yenə böyüdü. Donsuz. Burada ikisi eyni gəlib, ikisi eyni gəlib. Amma yenə üçüncü rəqəm böyüdü. Başa düşdünüz necə? Aa, burada eyni olduğu üçün, 24-24 olduğu üçün bax. Burada 24-24 eynidir deyə. Artıq sən 2-ni yaza bilmərsən, çünki eyni çıxacaq. Ona görə ancaq 0-dan 1-i yaza bilərsən. Y var yəni. Bildik necə? Davam edək. 12 nömrəli sual da eynisidir, rahatdır. 13 nömrəli sualı deyəcəm. Baxın, 13 nömrəli sualı yazmaq üçün fikir verin. Ya surətləri eyniləşdirməlisən, ya məxrəcləri eyniləşdirməlisən. Biz məxrəcləri eyniləşdirmək daha rahat olduğu üçün biz məxrəcləri eyniləşdirəcəyik. Məxrəc 100-dür. Məxrəc 1000-dir. Məxrəc 10-dur. Orta məxrəc 1000-dir. Deməli, bunu neçəyə vurmalıyam? 100-ə. Bunu neçəyə vuracam? 100-ə. Deməli, bunu vuracam 10-a. Onu da yuxarıda ona vuracam. Bu elə olduğu kimi qalacaq. Deməli, A-nın qiyməti nə oldu? A-nın qiyməti nə oldu? Burada yazaq. Oldu 1000'de 1100. B'nin kıymeti oldu 1000'de 1010. C'nin kıymeti olduğu kimi kalıp. Məxrəclər eyni olduğu için sürəti böyük olan böyüdü. En böyük sürəti 1100'dü. Sonra 1010'du. Sonra 1001'di. Demek A böyüdü. B böyüdü. C. A var ya. Başa düştük. Sonra 14 nömrəli suala baxaq. Burada nəyə diqqət edəcəyik? Fikir verin, bu 0'dan %56 var. Onu mən burada yazıram. 0'dan %56, %56 deməkdir. Onu da ixtisar aparanda fikir verin. 4'ə ixtisar aparanda 4'ə. 4'ə böləndə qalır 14, 4'ə böləndə qalır 25. Deməli, bunun cavabı 25'də 14'dür. Bu da 25'də 14'dür. Əgər, bax, C-yə bax. Bunu 101'e ixtisara. Ümumiyyətlə bu tipli bir misal görsən, yəni 25, 25, 14, 14. Bu başqa şeylərdə ola bilər. Burada 3.
İki tane sahil, iki kat var burada görürsünüz. Bak 25-14, 25-14 görürsünüz, iki kat var. Bu tipi görsen burada üç kat da olabilir. Fark etmez. Hemşe bunun bir katını sakla, kalanlarını sil. Kalanlarını sil, bir tane katını sakla. 14 bölünsün neçe? 25. Sual var. Yani bunu sileceksen burası. Kalacak neçe? 25'te 14. Ha niye silinir? Gel ben sana onu deyim niye silinir. Çünkü 101'e ixtisar olunur. Sen burası ağlıma gelmir de bu 101'e ixtisar olmağa. Aydın da. Yani kayda kim de bilebilirsen ki o ixtisar yani silinir. Pardon gelmeyi niye silinir? Çünkü 101'e ixtisar gidende de yani 1414'ü en zamanda 2525'i 101'e ixtisar yaparanda 25'te 14 kalacak. Ha, hamısı birbirine ne deyip beraberdir. Cevap C variantı. Aydın olur. Devam edelim. 15 numaralı sual. 15 numaralı sual eynisidir. Kısa şekilde diyebiliriz. Burada 17-25 bunu silirsen. Bu %68'di. Bunu da 4'e ixtisar aparanda 4'e ixtisar aparanda kalır ne? 17 kalır 25. Hamısı birbirine beraberdi. A variantı. Sonra 16 numaralı sual. Aha 16 numaralı sual. Onu 16 necə yazacağız? Bax, o ilk əvvəl əgər biz orada x tapmaq istəyiriksə, yəni məxrəclər fərqlidirsə, demək məxrəcləri eyniləşdirmək lazımdır. Və ya sürətlə eyniləşdirə bilərsən, da məxrəcləri eyniləşdirmək daha rahat. Məxrəc, sağ ol. Niyə gəziyorsun? Əyləş. 3-ə vuracağım, 3-ə vuracağım. Aydındır. Ben məxrəcləri eyniləşdirirəm. Fikirlər, nə oldu bu? 15-də neçə? 12. Kisidir, x kisidir. 15-də neçə? 13. Məxrəclər eynidirsə, fikir ver. Sən deyə bilərsən, 15-də 12 ilə 15-də 13-ün arasındakı elə bir kəsr var ki, deyəsən. Necə deyəcəksən onu? Deyəcəm, deyəcəm. 12 ilə 13-ün arasında heç nə yoxdur, fikir verirsən. 12 ilə 13-ün arasında heç nə yoxdur. Yəni, məxrəclər də eynidir. Bu tipli bir misalla qarşı-qarşıya qalanda həmin kəsri 2 dəfə, 3 dəfə genişləndirəsin. Yəni 2-yə 3-ə vuracaqsın. Hadi, və ya 4-ə vura bilərsən. İndi hara qədər getsə də fikir ver. Əvvəlcə biz təbii 2-yə vuracağıq. Yəni 2-yə vuracağım bax. Bunu da 2-yə vuracağım. Yəni genişləndirirəm, böyüdürəm. Bunu da 2-yə vuracağım. 3-ə niyə vurdum? 2-yə vuracağım. 2-yə vuracağım. Aydındır? 2-yə vuracağım neçə? 30, 24. 2-yə vuracağım neçə oldu? 30, 26. Bir də ki, 2-yə vurmadan qabaq diqqət eləyəcəyim məqam var. Nədir? Cavab variantlarına bax. Gör cavab variantlarında məxrəci neçə verib? 6 görürsünüz. Bir də 2 də var. Məxrəci elə genişləndir ki, həmin ədəd 6-ya bölünsün. Yəni 36-ya bölünsün. Aydın olur nə demək istəyirəm? İxtisar gedib cavab 6 almasın. 30-da 24 ilə 30-da 26-nın arasında nə var? 30-da 25 var. Deməli, X-in cavabı nədir? 30-da 25. 30-da 25-i də ixtisar aparasan 5-ə 5, 5-ə 6. Aydın oldu. Bu şəkildə. Cavab olacaq B variantı. Tamam eləyək. 17-ni də yazaq. 17-ni siz düşünün görün necə yazma var. Heç bir şey deməyin, sadəcə düşünün. Bunun 7 nömrəli soru. 4'te 1, x, 7 böl 12. Ne inleyeceğim? Evvelce məxrəcləri inleştireceğim. Vuracağım 3'e, vuracağım 3'e. Oldu neyse 3 bölünsün 12, x, 12'de 7. Düzdür. Baxıram ki, bunun arasında ne yerleşir? 12'de 4, 12'de 5, 12'de 6. Doğrudur. Ama cevap variantında bunun məxrəci 9'du. Fikir ver. Onda sen məxrəci 12'di, düzdür. Sen bu məxrəcdəki 12'ni deyəcəm, deyəcəm. Sən məxrəcdəki 12-ni elə bir şeyə etməlisən ki, elə bir məxrəcə dəyişməlisən ki, o ixtisar gedəndə o 9 qalsın. Ümumiyyətlə 12-ni yəni ixtisar aparan 9 qalmır da görürsünüz. Deməli sən 12-ni eləməlisən ki, ixtisar gedəndə 9 qalsın. Yaş 12-ni 2-yə vuranda 24 eləyir. 24-ü ixtisar aparanda 9 qalmır. 9 qalmır. Yaşım necə etmək lazım ki 9 qalsın? Onu 3-ə vuraram 36 olar. 3-ə vuranda olur. 3-ə vuranda olur. 3-ə vuracağım. Bax, 3'e vurdum. Buranı da 3'e bırak. Oldu 9 bölünsün 36. 12, 3, 36, 7, 3'ün 21. Düzdür.
İndi fikir ver. 36, 9, 36, 20 arasında yerleşir. 36'da 10. 36'da 11 vesaire. 36'da 20'ye kadar. Doğrudur. Yaxşı. İndi bunları bir hamısını ixtisar eləyib cavabı tapmaqdandırsa ha. Cavabı tapmaqdandırsa. Git variantlardakıları 36'ya kaldır məxrəzlərini. Bak 4'e vur 36 olsun. 4'e vur. Neçə oldu? 20 bölünsün 36. Bu aralıkta yerleşir. Yerleşti deyə burada cavaba ben. Gel o bir sen göstereyim. 4'e vuracağım. 4'e vuracağım. Oldu 4 bölünsün 36. Yerleşir bu aralıkta. Xeyr. Demek cevap değil. Bunu 4'e vuracağım. 4'e vuracağım. 8, 36. Yerleşir. Xeyr. Bildiniz necə işlenir sual? Bu məxrəc 36'da. Yine görüm həmin aralığa düşür yoksa. Aydın diyor. Variant verin mesela bundan çok ele, orada yazdığın kimi saxlayabilirsin. Doğru. Bildiniz mi? Ya biz niye bunu 36'ya getiririz? Çünkü cevap veren ancak 9'a verildiğine göre. Yoksa ben 12 ile saxlayacaktım orada. Bunu da saxlayabilirdim. Doğru cevap. İsteriz başka onu da izah edelim. Ya, 18 numaralı sual. On sekizi izah edelim. Bir 8, 7, 11. Məxrəzlərə bax. Sən məxrəzləri eynləşdirmək, eynləşdirə bilərsən, böyük rəqəm çıxacaq. Ama surətləri eynləşdirmək daha rahatdır. Surəti 3, 4, 6'ya ortak surət tapsam 12'dir. Demek neçə vurmalıyam? 4'e. Neçə vuracağım? 4'e. Vuracağım 3'e, vuracağım 3'e. Vuracağım 2'ye, vuracağım 2'ye. Fikirler neçə oldu bu? 30, 2'de 12. 20, 1'de 12. 22'de 12. Eğer suretler eynidirse, suretler eynidirse, məxrəci kiçik olan böyüdür. Məxrəci kiçik olan 21'dir. 21 hansıdır? B. Deməli, en böyüğü B'dir. Sonra en böyüğü C'dir. Sonra en böyüğü 32 olan A'dır. Başa düştüm. 19. Ya məxrəzləri ya da surətləri eyniləşdirirsən. Surəti eyniləşdirmək daha rahatdır. 5, 2, 4-də ortaq surət 20'dir. Onda bunu 4'e vuraram. Bunu 4'e vuraram. 10'a vuraram. 10'a vuraram. 5'e vuraram. 5'e vuraram. Oldu 20 bölünsün 24. 20 bölünsün 70. 20 bölünsün 55. Aydındır. Surətlər eynidirsə, surətlər eyni olduğuna göre məxrəci kiçik olan böyüdür. Ən kiçiyi A'dır. Sonra C'dir. Sonra B'dir. Aydın oldu. Bu da bu formada yazılır. 20 nömrəli suala baxaq. 20 nömrəli sualda fikir ver. Əgər A böyükdür, B böyükdür, C'dirsə, bunu qayda kimi yadda saxla. Ki, əgər bir saniye. A böyükdür, B böyükdür, C'dirsə, bir bölünsünlə yazanda işarə avtomatik dəyişir. Yəni işarə burada A böyükdürsə, burada ən kiçiyi olacaq. İşarə bu formada olacaq. Başa düşdük? Gəl bunu misal üzərində göstərim bax. A 5 böyük, 4 böyükdür, düzdür? Bunu bir bölünsünlə yazanda bax yazıram. Qayda necə idi? Surətlər eynidirsə, məxrəci kiçik olan böyükdür. Gördün? Məxrəci kiçik olan böyükdür. Fikir verin, işarə avtomatik dəyişdi bir bölünsünlə yazanda. Niyə aydın oldu? Sonra bu da eynisidir. Bu sualı bayaqları yazdıq. Bir dənə yazım yerine təkrar olarak. Ona oxşuyor. Dikkat edin. Demek ki hamısının məxrəzini eləyəcəm. 16'ya gətirəcəm. Demek bu neçəyə vuracağım? Bir de yazın. Vuracağım 8'e. Vuracağım neçəyə? 8'e. Birinci kəsir ne oldu? Gəlin siz burada. Bir saniye. Burada sərgəli yazın. 2'de 1. 5 bölü 8. 3 böl 4, 1 böl 4, 11 böl 16.
Neçəyə vuracam? 8'e, 8'e. Vuracam 2'ye. Yəni ortak məxrəc 16 olduğu üçün məxrəcləri yenileştirirəm. Oldu neçə? 16'da 8. 16'da 10. 16'da 12. 16'da 4. 16'da 10. Mənə deyir, ədədlərin ən böyüğü ilə, ən böyüğü hansıdır? Ən böyüğü 16'da 12'dir. Ən kiçiyi hansıdır? Hasilinin, yəni bir-birinə vurulmasının 16 mislini tabii. Yəni bir də 16'ya vurur. Misil demək vurmaq deməkdir. 16'lar burada gedir. Yuxarıda 12 vur 4, 48 eləyir. Aşağıda bir dənə 16 qalır. 48 ilə 16'ya bölündə 3 qalır. Bildirik. Düşək. 23 də eynisidir. Yaza biləcəksiniz. 24 nömrəli sual. İndi izah edirəm herkes yazılacak. Video kayda olmayanda hamısını demirəm, ama indi hamısını deyəcəm de. Çünkü eve gidin yadından çıkmayacak, bakacaksan axı. Hamısını öğrenmeye lazım. A'nın 4'te 3'ü, A'nın 4'te 3'ü, B'nin 6'da 5'ine, Z'nin 2'de... Bir dakika şurada. Demek. Bize ne deyir? A'nın 4'te 3'ünün A'nın 4'te 3'ünün B'nin 6'da 5'ine ve C'nin 2'de 1'e beraber olduğunu bilerek. Yani A'nın 4'te 3'ü 4'te 3'ünün B'nin 6'da 5'ine ve C'nin 2'de 1'ine ve C'nin 2'de 1'ine beraber olduğunu bilerek ABS'nin mübahisə ile. Sual var bura kadar. A'nın 4'te 3'ü deyende A'nı 4'te 3'e vururam. B'nin 6'da 5'e deyende B'nin 6'da 5'e vururam. Z'nin 2'de 1'i deyende Z'nin 2'de 1'e vururam. Şimdi gidip bunları müqayisə edelim. Evvelce ne diyeceğiz? Bu məxrəzi 4 var görsün. Burada məxrəzi 6 var. Burada məxrəzi 2 var. O məxrəzləri itirmek için neçəyə vursam məxrəzlər? Yani orta məxrəz 12 olduğuna göre 12'ye vuraram. Düzdür. Bak, bütün kəsiri 12'ye vuracağım. Vurulsun 12. Vurulsun 12. Yani məxrəzləri itirmek için uşaqlar. Bu məxrəzi itirmek qaydasıdır. Başa düşdük. Yani orta məxrəzə vuranda məxrəzləri itir. Bak indi 12'ye vuranda ne olur? 12'ni 4'e, 12'ni 3'e vur. 36. 4'e böl. 9. Yani A vurulsun neçə? 9. 12'ni 6'ya vuranda 2. 5'e vuranda 10. B vurulsun 10. 12 ile 2 ixtisarı kalır 6. 6'ın da 1'e vuranda 6. Bura kadar aydın olur. Vurmaları başa düşürsünüz. Sizin kenarda bir tane göstereyim. 4'te 3'ü 12'ye vuranda 12 ile 4 gelir kalır 3. 3'ü de 3'e vuranda 9. Veyahut da 6'da 5'i vuracağım neye? 12'ye düzdür. 12 ile 6 gelir kalır 2. 2'ni 5'e vuranda 10. Veyahut da bunu 12'ye vuranda 12 ile 4 gelir kalır 3. 3'e vuranda 9. Sual yoktu ki. Tamam edin. İndi bu necə müqayisə edəcəksin? Belə baxanda da bilə bilərsən. Bax, 9'a vurmaq, 10'a vurmaq, 6'ya vurmaq. Ən böyüğü hansıdır səncə? 10'a vurmaq ən böyüğü olar səncə. Ən böyüğü mən deyirəm C'dir. Niyə? Çünki C'ni 6'ya vurmuşsan, bu birisilərə eyniləşir. Birisi ne demek istedim? Veyahut da belə düşün. 9, 10, 6. Orta məxrəz nədir? 90 deyil. Buna bu neçə olmalı? Ki hamısının bərabərləşi 90'a. Təsəvvür ki 90'a bərabər. A neçə olacaq? 10. B neçə olacaq? 9. C neçə olacaq? 15. İndi ən böyük hansıdır? C. Deməli ən böyük C'dir. Sonra ən böyüğü A'dır. Sonra ən böyüğü B'dir. Aydın oldu. Vallahi. 25'i de yazalım. Yani. 25 numaralı soru. A'nın 6'da 5'i A'nın 6'da 5'i A'nın 6'da 5'inin B'nin 4'te 3'üne A'nın 2'de 1'inin A'nın 2'de 1'inin İşte C'nin 4'te 3'üne
bərabər olduğunu bilərək ABS-ni müqayisə elə. Sualın şərtini oxuyun diqqətlə. Bu suallar ayrı-ayrı suallarda. Bir-birinə oxşur ama ayrıdır. Görürsünüz. Fikirəsiz. İndi keçək izaha. A'nın 6'da 5'inin bax bu hissəyə bax. A'nın 6'da 5'inin B'nin 4'te 3'ünə. 2'de 1'inin ise, yani neyin A'nın da, A'nın 2'de 1'inin ise C'nin 4'te 3'üne beraber olduğunu bilerek A ve C'nin müqayisə edin. Evvelce neyini yersen? Kəsirden kəsri itirersin, yani məxrəcləri itirersin. Necə itirəcəyik? Neçəyə vurmalıyam onda buranı? 12'ye. Vuraram 12'ye. Sağı solu 12'ye vuraram. Aydındır. Buranı neçəyə vuraram bitsin? Bəs 4'e. Sual var. Yuxarıda ne oldu? 12'nin 6 yıxsa getirdi kaldı. 2'nin 5'e vurdu. A vurulsun 10. Burada ne kaldı? 3, 3, B vurulsun 9. Keçek buranı yazalım. A vurulsun 2, C vurulsun 3. Demek böyle bir şey burada var, böyle bir şey de burada var. Ki verirsen bu A vurulsun 10'du, burada B vurulsun 9'du. Ben A'ları yeniləşdirirəm. Burada A vurulsun 10, burada A vurulsun 2 değil. Aşağıda 5'e vururam bak. Niye? Yuxarıdakine eyni olsun bu hisseleri. Onda sağı 5'e vurursanız sol da 5'e vurmalısın. Yani sağ solu eyni yerde vurmalısın. Burası oldu. A vurulsun 10. C vurulsun neyse. A vurulsun 10. A vurulsun 10. Görsene. Demek bunun ikisinde birbirine beraberlik kimi yazabilirsen de. Bak yukarıdakini yazıram. A vur 10. Beraberdi. B vur 9. Bir de beraber neye? C vur 15'e. İndi bu da bayağı kimidir. Fikir verirsiniz. Hansı böyle olacak? Küçük olan B en büyüğü B olacak. En kiçiği, en büyüğü B olacak. En büyüğü B olacak. Sonra en büyüğü A olacak. Sonra en büyüğü C olacak. Niyəsini eğer böyle başa düşə bilmirsəniz, onu da böyle başa düş. Bunu beraberleşti her hansısa bir ədəddən. Yani hem 9'a bölünsün, hem 10'a bölünsün, hem 15'e bölünsün. Elə bir ədəd tap. Mesela 90. Onda A neçədir? 9. B neçədir? 10. C neçədir? 6. En büyüğü fikir verir 10'dur da. B, sonra 9, sonra 6. Fikir verir. Belə de eləyə bilərsiniz. Sonra 26 nömrəli sual. Şöyle A'nı yazıram. 2'de 1 çıxılsın 3'de 1. Mötərizə kvadratı. Hesaplayacağım. Orta məxrəc 6'dır. 6'ını 2'ye bölende 3 kalır. 6'ını 3'ye bölende 2 kalır. 1'i 3'ye vuranda 3. 3'ten de 2'sini çıxanda 1 kalır. 6'da 1'in kvadratı 1 bölünsün 36. Sonra B'ni hesaplayacağım. 2'de 1'in kvadratı 4'te 1 eləyir. Bir başa yazıram. 3'te 1'in kvadratı 9'da 1 eləyir. 4'te 1'den 9'da 1'i çıxanda orta məxrəc 36'da. 36'ın 4'e bölündə 9. 9'a bölündə 4. 9'dan 4'ün çıxanda 5 kalır. C'ni hesaplayacağım. 2'de 1'in üstüne 3'te 1 gələndə 6'da 5 eləyir. Kvadratı 25 bölü 36 eləyir. İndi keçək müqayisə eləyək. 36'da 1, 36'da 5, 36'da 25. Ən böyük hansı olacaq? Bu A'dır, bu B'dir, bu da C'dir. Ən böyük C'dir, sonra B'dir, sonra A'dır. Niyə məxrəzlər eynidir? Sürəti böyük olan böyük olur. Aydın olur. Nəyiniz başa düşürsən? Evdə heç baxmamışsan videoya yoxsa? Yaxşı, əsəbləşim. 27 nömrəli sual. Baxın, məxrəzləri eyni yerəm, eyniləşdirirəm. 45 eləməliyəm. Düzdür, bu neçəyə vuracağım? 9'a. Neçəyə vuracağım? 9'a. Neçəyə vuracağım? 5'e. Neçəyə vuracağım? 5'e. Oldu 45'te 9, 45'te A, 45'te 20. Ve A'nın neçə natural qiymətində? A'nın yerini ne yazabilirsin? 40 məxrəzlər eynidir. At kessin. Qaldı A ne olmalı? 9 ile 20'nin arasında yerleşmeli. A ne ola bilər? 10, 11, 19'a kadar. Buradan ne kadar ədəd var? 10 dənədir sayı. Sayı bakabilirsin. Sual var. Tamam edelim. İndi 28 nömrəli sual. Burada kısa bir dənə qayda deyəcəm. Bunu rahat bir yoluna yazacaksın. Baxaq. Fikir verirsen hamısı düzgün kəsirdi. Görürsən? Düzgün kəsirdi.
Əgər düzgün kəsirdisə, bu əgər düzgün kəsirdisə. Bunların hamısını cəmi neçə eləyir? Deyək, bundan bu tutan neçə qalır? Fərqləri neçə eləyir? Və surətlə məxrəcin fərqi. Surətdən, yəni surətlə məxrəcin fərqi, məxrəcdən sonra çıxanı düzgün neçə yazmalıyıq. Bir dəqiqə. Məxrəc. Məxrəclə surətin fərqi, yəni çıxsan, əgər eyni qalırsa hamısında, eyni qalırsa hamısında, bax, çıxan neçə qalır? Çıxan neçə qalır? Çıxan neçə qalır? Çıxan neçə qalır? Əgər eyni qalırsa, eyni qalırsa, hansında surətlə məxrəcin cəmi böyükdürsə o böyük. Bunu cəmi neçə eləyir? 19, bir saniyə bunu yazım. Bir saniyə. Bu neçə eləyir? 19, 29, 13, 15. Ən böyük hansıdır? B. Sonra ən böyük hansıdır? A. Sonra hansıdır? E. Sonra hansıdır? Bildiyin necə? Deməli, neçədir bunun cəmi? Bax, çıxan neçə qalır? 4. 4, 4, 4. Görürsən hamısı 4-dür. Deməli, ən bu neçədir? 10. Bu neçədir? 14. Bu neçədir? 6. Bu neçədir? 22. Ən böyük hansıdır? D. Sonra hansıdır? B, sonra hansıdır? A, sonra C. Bildiyin necə? Sürətlə məxrəcinin cəmi böyük olan böyüdür. Keçək bura. Çıxanda 5. Çıxanda 5. Çıxanda 2 ver. Bu ayrı da. Demək burada bu qaydanın düzgün kəsir olarsa, düzgün kəsir olarsa, bu qaydanın davamı yazıram. Sürət və məxrəcin cəmi böyük olan böyükdür. Başa düşdü. Bir de bu qayda ancaq birdən ikiyə aiddir. Çünki birdən iki düzgün kəsirdir. Üçüncü ama düzgün olmayan kəsirdir. Düzgün olmayan kəsirin qaydası başqadır. Onu buradan yazırım. Düzgün olmayan kəsir. Düzgün olmayan kəsir olanda ne olur? Yenə surətlə məxrəci çıxanda məxrəci fərqi eyni olursa hamısında onda tərsi nə olacaq burada? Surətlə məxrəcin cəmi kiçik olan böyüdür. Cəmi kiçik olan böyük olacaq. Başa düşdü necə? Gəlin, nə yazalım? Bunun cəmiyyəti edir 11. Bu 9. Bu 23. Bu neçə eləyəcək bəs? 31. İndi ən böyük hansı olacaq? B. Sonra 11 olacaq. A. Sonra 23 olacaq. C. Sonra 31 olacaq. D. Başa düşdük. Bu sualda belə. Uyğunlaşdırma eləsək hansı variant çıxır? Sizlərəm ekrana. Baxın, uyğunlaşdırma hansı variant çıxır?